Biz İmam Hüseynə niyə ağlayırıq? Biz İmam Hüseynin başına gələn bəlaya ağlamalıyıq, yoxsa Hüseynə ağlamalıyıq? Bu gərək bu məhərrəmlikdə ayırd olunsun. Əgər mən başa düşməsəm imamət nədir və Hüseyn kimdir, bunu başa düşməsəm, mən bəlaya ağlayacam. Orada artıq emosional hisslərimiz dövrəyə girəcək. Orada artıq biz Hüseyn kimdir, imamət nədir? Buna yox, o müsibətlər ki, istənilən vicdanı oyaq olan insanı ağladar, o müsibətlər bizi ağladacaq. Əgər belədirsə, bu fəzilət deyil. Əzadarlıq bunun üçündür ki, mən Hüseynin başına gələn bu bəla, ki, bu bəla Hüseynin başına gəlib, imamın başına gəlib, Allah vəlisinin başına gəlib. Mən bunu ağlayıram.